Salam dostlar, kanalıma hoş geldiniz. Bugün sizle Ali Tuğden'in Yaşayanlar Görecektir şiirini deyəcəm. Yaşayanlar görecektir. Qarabağın yaylağını meşə örtmüş duman kimi. Mən gəzirəm qucağını bir vəfalı mehman kimi. Parçalanmış ana torpaq, bu Qarabağ, bu Qaradağ. Lal sərhəddə arazancaq, haray çəkir insan kimi. Vətən qızı gözü yaşlı, yol dağlar uca, yollar daşlı. Yenə dərdim həddən aşdı, dalğalandı ümman kimi. Bir yaranmış Azərbaycan, ayırsa da onu zaman. Görəcəkdir hər yaşayan bu ölkəni bizan kimi. Dostlar, kanalıma abunə olmağı, videoma like etməyi unutmayın dostlar. Sağ olun dostlar.